Salam, birjada necə qeydiyyat keçmək olar? Bunun üçün biz ilk növbədə proqram yükləməliyik, birja proqramı. Birja proqramı Binance adlanır. Bu, ən yaxşı birjalardan biri olduğuna görə məhz mən bunu yükləyirəm. Ustanovit düyməsini sıxırıq. İndi burada qeydiyyat keçəcəyik. Görək qeydiyyat necə olur? İndi yüklənsin bizdə. Deməli, yükləndi bizdə. Binance birjasının, belə deyək də, proqramı, otkrit edirik proqramı. Və bizdə burada Binance birjası açılır və birjada çoxlu coinlər görə bilərik. Biz nə qədər coinlər var, hamısı, baxın burada rınıq yerində coinləri görə bilərik. Hamısının qiymətləri necə qalxır, necə düşür hamısı. Hesab açmaq üçün burada account düyməsi var sağda aşağıda. O düyməni sıxırıq. Daha sonra burada yuxarıda registrasiya var. Registrasiyanı basırıq üstünə. Və görürsünüz burada belə bir pəncərə açıldı. Burada registrasiya sözü var aşağıda. Mütləq registrasiyanı basırıq. Bura indi öz elektron adresimizi yazırıq. Mən misal üçün indi öz elektron adresimi yazıram. Deməli, yazdım. Özüm üçün bir parol qoyuram. Misal üçün, birjam üçün bir parol. Misal üçün, belə bir parol qoyuram özüm üçün. Referral ID yazırıq. Referral ID sizi dəvət edən adamın ID-sini yazırsınız. Yəni, baxın, bu ID-ni yaza bilərsiniz. Əgər mənim videomu baxırsınızsa, bu ID-ni yazın. 166-81-372. Daha sonra burada bura quş qoyursunuz, yəni qəbul edirsiniz istifadə qaydasını. Referral ID-ni yazdıqdan sonra registrasiya düyməsini sıxırsınız. Beləliklə, deməli bizim poçtamıza, yəni elektron poçt qutumuza bir məktub gələcək, 6 rəqəmli kod, onu təsdiqləməliyik. İndi mən o məktubu tapım öz elektron poçt qutumdan. Görək gəlibmi? Deyəsən, emailimi mən səhv yazdım, ha? Yox, səhv yazmamışam. Bir də bıraq. Hə, artıq deyəsən, təsdiqləndi. Heç kodumuzu yazmadıq, uca təsdiqləndi. Yaxşı, indi giriş eləyək. Yazaq, giriş eləyək. Axı, biz kodumuzu yazmamışdıq. Niyə təsdiqləndi, mən bilmirəm. Aha, indi gələcək yenə də. Az öncə mən tələsdim, geri qayıtdım, amma gəldi kod. Əslində, gəldi kod. İndi kod bir də gəlməlidir. Bu kod görəsən keçərlidir mi? Bilmirəm. İndi görək gələcəkmi kod. Gözləyirik. 6 rəqəmli bir kod gəlməlidir. Ola bilər ki, mən də bir dəfə gəlib. Bəlkə köynə kod ələ yaza bilərəm bura. 408-354. Yoxlayaq. 408-354. Bəli, hər kodun burada 10 dəqiqə ömrü var. Yəni, görsünüz ki, önə kodundan da girdi. Gəlmişdi mənə. Yəni, siz də elə kodu yazıb girəcəksiniz. Beləliklə, bizim artıq hesabımız hazırdır. Yəni, hər şeyimiz var. Təhlükəsizliyimizi düzəldə bilərik. Burada nastroykada görək dil məsələlərinə bir dənə baxaq. Görək, burada türk dili varmı? Türk dili varmı? Dillər. Türk dili var. Türk dili qoya bilərsiniz təbii ki, əgər rus dili başa düşmürsünüzsə. Burada hesab yerinə giririk. Deməli, güvənlilikimizi düzəldə bilərik, telefon nömrəmizi qoşa bilərik bura, deməli, və yaxud SMS doğrulama var. Bax, SMS doğrulama qoşursunuz, telefon nömrənizi yazırsınız bura və təsdiqləyirsiniz, SMS doğrulama qoşursunuz. Bu, aydın məsələdir. Yəni, baxın, birja belədir. Bura birjaya sonra Ethereum və yaxud hansısa bir kriptovalutanı göndərib, belə deyək də, onu alver eləmək olar, ucuza alıb baha satmaq olar və yaxud bahaya alıb ucuz satmaq olar. Burada görürsünüz, yatırma düyməsi var. Basım yatırma düyməsini. Mənə indi Ethereum adresini verəcək. Bu mənim bir borsa Ethereum adresimdir. Kopya eləyib, bura istədiyim qədər, misal üçün Ethereum qoya bilərəm. Daha sonra həmin Ethereumdan alver eləyə bilərəm.